Davam edirik əziz tamaşaçılarımız. Qeyd edim ki, bugün həkim işində aşağı və yuxarı ətraflarda anadan gəlmə və qazanılmış deformasiyalardan danışırıq və bu mövzuda qonağımız Türkiyənin Ege Universitetində uzmanlıq təhsili almış və hal-hazırda fəaliyyətini Medilent Hospitalda davam etdirən ortoped-travmatoloq, mikrocərrah, uzman doktor Əliş Təhməzindir. Və biz, doktor, söhbətimiz qalmışdı bu Elizarov aparatındakı. Biz bununla bu deformasiyaları aradan qaldırırıq. Genovarum deformasiyasında, belə deyim, klassik usullardan biri Elizarovdur. Bunlar tətbiq olunur daha çox. Amma xəstələrimiz daha çox bu zaman cihazın uzun müddət, 4-6 ay ayaqda qalmağından və orada olan çivi diblərindən, yəni o mismarların diblərindən olan infeksiyalardan və sonradan onun yaratdığı çapıq toxumalarından, sanki deyil güllə batmış kimi, ayağımda güllə yaraları varmış kimi bir izlər qalır. Ona görə daha çox biz qapalı üsula və müraciət edirik və belə deyim, kəsik 4 cm-li bir kiçik bir kəsik olur, estetik qapadılır, izi bilinmir və xəstələr bir ay yarım müddətində normal həyat fəaliyyətinə qayıdır, ayağında heç bir cihaz gəzdirmir uzun müddət. Ona görə daha çox bu üsuldan istifadə edirik. Amma bu yaxınlarda, məsələn, göstərmək istəyərdim şəkil üzərində, daha ağır bir deformasiyası olan bir xəstəmizdə həm genu, Varum həm genorekurvatum deformasiyasının ikisinin bir arada olduğu bir xəstədə biz Elizarov yöntəmini tərcih etdik. Məsələn, burada gördüyümüz kimi tibia sümüyü tamamən ciddi bir varus vəziyyətindədir, 30 dərəcəyə yaxın və tibial slop tamamən azalmışdır və genorekurvatum dediyimiz dizi tamamən arxaya doğru qatlanırdı. Körpəlikdən bir çox əməliyyatlar keçirmişdir, uğursuz əməliyyatlar keçirmişdir. O əməliyyatların da verdiyi bir patoloji nəticəsində görürsünüz, dizinin forması necə arxaya dönük formadadır hər iki dizində. Burada gördüyümüz kimi ayağının ətrafın bir tərəfi diğerindən qısadır və ciddi bir əyirliyi vardır. Yan görüntüdə də burada görürük patolojinin nə dərəcədə ağır olduğunu. Və biz əməliyyatla bu patolojiyanı Elizarov üsulundan aradan qaldırdıq. Yəni, burada gördüyümüz kimi patolojiyanı akut bir şəkildə aradan qaldırdıq və yavaş-yavaş da digər mərhələlərdə genorekurvatum deformasiyasını aradan qaldırmasını üzrə edirik. Mən belə başa düşürəm ki, bu həm həkim tərəfindən, həm də xəstə tərəfindən böyük bir səbir tələb edən bir işdir. Doğrudur. Planlama, doğru cərrahiyyə və səbirlə rehabilitasiya və xəstələr üçün də bu Elizarovu daşımaq asan olmur. Həkim üçün onu icra etmək asandır cərrahi sırasında, belə deyim də bizim orada bir saada demək olar ki, bütün işimiz bitir, amma post-operativ dönəmdə də bizim, belə deyim də, işlərimiz davam edir. Əməliyyatdan sonraki dönəmlərdə də işlərimiz davam edir. Ona görə bu xəstələr demək olar ki, 4-6 ay ərzində bizim yaxın təqibimizdə, sonraki 6 ay ərzində isə uzaqdan təqibimizdə olurlar. Gəlib gedirlər, patologiyaları, biz qüsurları regionoloji olaraq izləyirik. Uşaqlarda bəs hansı patologiyalara daha çox rast gəlir, aşağı ətraflarda? Sual verdiniz, aşağı ətraflarda məsələn, butçanaq, doğuşdan butçanaq problemlərini daha çox rast gəlir. Burada özəlliklə biz ilk 2 ayda ultrasəs müayənəsindən keçməsini istəyirik. 2-ci ayında körpənin ultrasəs müayənəsindən keçməsini istəyirik. Yəni, doğulduqdan sonra 2 ay sonra mütləq bu çanaq oynaqı ultrasəs müayənəsi olmalıdır. Bəli, siz verilişin başında vurguladınız, qətiyyən körpələrin bələnməsini istəmirik. Bələməsinlər? Bəli. Qətiyyən bələnməsini istəmirik, çünki bələndiyi zaman bu çanaqlar yanlara doğru çıxmağa daha da meyilli olurlar. Hətta bunun, belə deyim də, heyvanlar üzərində aparılan araşdırması da var ki, bu çanaqlar, budları bir-birinə yaxınlaşdırılıb, bələnmiş formada saxlanılan heyvanlarda bu çanaq oynağında çıxırlar əmələ gəlir, bir mənalı şəkildə. Sadəcə valideynlərin qorxusu var ki, xüsusilə yaşlı nəslin ki, bələməsən uşaqın ayaqları əyri olacaq, daha sonra... Ayaqların düz olmalının iki önəmli faktoru var, bir genotipik, bir fenotipik. Genotipik faktor təbii ki, irsən bu, onda bir hər hansı bir qüsur varsa, o özünü göstərəcəkdir o körpədə. İkinci isə fenotipik faktorlar, çevrə faktorlar. Yəni, idmanı normal deyilsə, oturuşluğu və yaxud hər hansı bir, məsələn, bəzən biz görürük uşaqlar oturduğu zaman fərqli şəkildə bardaş qururlar. İçə dönük, bayra dönük, oturma şəkili, ananın onu üzvlərində tutma şəkili fərqli olduğu zaman onların təsiri önəmlidir. Bir də daha böyük yaşlarda, 2 yaşın üzəri uşaqlarda idman aktivliyidir.
hansı idmanla məşğul olduğu, nə qədər məşğul olduğu, oturaq həyat keçirdiyi, çəkisinin nə qədər olduğu. Çünki 4 yaşdan sonra bizim fizioloji valgus dediyimiz proses yavaş-yavaş noiterallaşmağa gəlir. Əgər çəkisi çoxdursa, valgus deformasiyası gedərək artır və qalıcı olur köşk uşaqlarda. Yəni, normal çəkidə olmasa... Valgus dediyiniz bayra dönüşdür. Loru dildə bayra dönüşdür. Bəli. X bacaq. X. X aydındır. Və uşaqlarda bu anomaliyalar buç anaqoylarından başlayaq. Necə şübhələnə bilərlər? Deyək ki, ultrasəs müayinəsini aparmadı və elə bir yerdə yaşayır ki, ultrasəs müayinəsi orada yoxdur. Məsələn, o zaman iki dənə ayağı, məsələn, pediatrlardan biz xahiş edirik ki, iki dənə ayağı yan-bayan gətirdik, dizi tam büküb çanağa birləşdirdikləri zaman diz oynaqlarının səviyyəsi fərqli olur. Bulğuya diqqət etsinlər. Və abduksiyon hərəkəti dediyimiz ayaqları, dizləri büküb yana açdıqları zaman tam açılmayacaq və bu zamanda Barlow və Ortolani testi manevrası dediyimiz səs eşidilir. Yəni bu açıldığı zaman içinə girir, büküldüyü zaman, yəni normal neytral vəziyyətə gətirildiyi zaman çıxıq olur. Və orada xırt-xırt dediyiniz kimi səs bilinir. Rəngionoloji olaraq bunu təsbit etmək bizim işimizdir, təbii ki, şey deyirik. Və biz ilk dönəmlərdə, ilk 6 aylarda bu oynağa, əgər çanağa repozisiya olursa, biz bu cür bandajlardan istifadə edirik. Bu bandaj nə qədər qalır uşaqlarda? Bu bandaj uşaqlarda bir ay yarım, bir ay yarım müddətdə biz onu rəngionoloji təqib edirik. Nə vaxt ki, tam stabil çıxmır, yəni ortalanın testi artıq, müsbət olur. Biz onda normal çıxıq olmayan qalçalarda müalicəni yavaş-yavaş, belə deyim də, agresivliyini azaldırıq. İkili pampers veririk, gəzməsini təqib edirik, budbaşının inkişafında rəngionoloji 2 ayda bir təqib edirik. Əgər heç bir problem yoxsa, ondan sonra belə deyim də, əl çəkirik. Ondan sonra ildə bir dəfə təqiblərlə bizə yandırır. Bəs kömək etməsə bandaj? Kömək etməsə... Olur çünki belə hallarda yəqin ki. Çox olur. Kömək etmədiyi zaman biz qapalı repozisiya edirik. Əgər yerinə oturmursa, qapalı repozisiya edirik. Nədir qapalı repozisiya? Nədir qapalı repozisiya? Əməliyyat zamanı uşaq anesteziya verilir. Anesteziya zamanı bu çanaq oynağı yerinə otuzdurulur. Daha çox güc tətbiq edilərək və... Yəni, açıq əməliyyat deyil bu? Qətiyyən. Qapalı əməliyyatdır. Yəni, qapalı formada bu başını, çanaq sümüyünü. Mən istəyirdim onu maket üzərinə də. Gəlin, göstərək maket üzərinə. Sizə necə rahatlıq ilə hərəkət edək bugün? Çünki bugün tam efirimizi bu mövzuya həsr etdik ki, daha ətraflı və geniş məlumat verə bilək tamaşaçılarımıza. Gördüyümüz... Məsələn, bu çanaqdır. Bu çümüyü çanaq çuxurunda, burada yetişin çanaq olduğu üçün, çanaq çuxurunda dayaz olduğu üçün daha çox fırlanıb bu şəkildə bayra doğru çıxıq olur. Çıxıq tərəfdə bu şəkildə durur. Biz onu çanağa yerləşdirə biliriksə və yerləşdirdikdən sonra eyni ilə rəngən görüntüsündə gördüyümüz kimi skopiya ilə, yəni əməliyyatxanada rəngən görüntüsündə baxırıq və ora xüsusi maddələr vuraraqdan, kontrast maddələr vuraraqdan but sümüyü başının çanaqla əmələ gətirdiyi oynağın konsentrikliyinə baxırıq. Əgər oynaq daxilində olan bəzi yapılar, bəzi törəmələr vardır ki, bunlar zamanla çıxıq olan oynaqda özünə yer edir və bu çanaq sümüyündə olan bu boşluğu tamamən yumuşaq toxumalar örtmüş olur. Ona görə bud burada oturduğu zaman burada bizi aldada bilir bəzən. Repozisiya olur. Amma gips alçı qoyduğumuzda və alçıdan sonra rahatlıqla təzdən çıxa bilir. Ona görə əgər konsentrik deyilsə, biz bu xəstələrdə açıq repozisiyaya keçirik. Yəni, əməliyyat mərhələsinin açıq mərhələsinə keçirik. Əməliyyatın açıq mərhələsinə keçirik və açıq olaraq budun başının çanaq daxilində yerləşməsini təmin edirik, ona mani olan strukturları aradan qaldırırıq, onları plastik edirik və budun tam çanaqda normal yerləşməsini təmin etdikdən sonra alçı qoyuruq. Yox əgər ki, alçı yetərsiz, budun başının çanaqda yerləşməsi yetərsiz olarsa, biz çanağın üst tərəfindən seçək əsasının dam əməliyyatları, yəni çatı əməliyyatlarını icra edirik. Təbii ki, burada da müxtəlif yöntəmlər var. Biz bu yöntəmləri uyğun xəstələrdə, uyğun yöntəmləri seçmiş oluruz. Yəni, burada individual seçilir. Bəli, individual seçilir. Hər xəstə yanaşma individual olur. Beləliklə, biz bu xəstələri yenə də əməliyyatdan sonra
bir ay yarım cipsdə tutduqdan sonra təqib edirik. Təqiblər əsnasında yenə təkrarı başqa patologiyalar ola bilir. Məsələn, özəlliklə bizə çox rastlayırıq. Uzun müddət 6 ay, 5 ay cipsdə qalan körpələrimiz olur ki, budun başı inkişaf etmir. Budun başında olan epifiz çizgisi zədələnmiş olur. Burada məsələn göstərə bilərik, budun başında olan epifiz çizgisi zədələnmiş olur və bu çizgi zədələndiyi zaman getdikcə varus və ya valgus deformasiyası əmələ gələ bilir budun başında. Başında olan bu deformasiyada zamanla həmin bu çanaq oynağında axsaqlığa və irəlidə ola biləcək artrozun əmələ gəlməsinə səbəb olur. Mən onu soracaqdım ki, gələcəkdə bu patologiyası olan uşaqların elə bir şeylər varmı ki, onlar bunlara yaşam boyunca, həyat boyunca diqqət etməlidir və yaxud bəlkə nəsə bir qüsur qalırmı onlarda ki, vizual olaraq hiss olunur və ya axsasın və ya başqa bir şey olsun? Ümumiyyətlə, bu çanaq oynağının hər mərhələdə çox diqqətli olmaq lazım. Siz elə şeylə danışırsınız, burada millimetrik dəqiqlik lazımdır məncə bu işdə. Məsələn, burada gördüyümüz, məsələn, bu sümükdə nisbətən valgus deformasiyası var və burada rotasiya var. Önə doğru antiversiyon artmışdır, antiversiya var. Biz, məsələn, bərabərində bu cür körpələrdə həm çanaqda olan çatı əməliyyatından başqa, biz bu sümüyünü də əməliyyat edib çanağa, bu çanaq oynağının bir-birinə uyğunlaşmasını, çanaqla budun bir-birinə uyğunlaşmasını tam təmin edirik. Əgər ki, növbəti dönəmlərdə yenə çıxıqlar və başqa problemlər davam edərsə, ona da uyğun eləyə biləcəyimiz əməliyyatlar mövcuddur. Ən son bizim icra etdiyimiz, belə deyim də, qans əməliyyatıdır ki, və ona bənzər triple osteotomiyalar, üçlü osteotomiyalar, yəni çanağı əməliyyatlardır ki, biz çanağıda olan sirkə kasasını müəyyən bucaq ətrafında döndürüb, belə deyim də, oynağın bir-biri ilə uyğunlaşmasını təmin edə bilirik. Yəni, bu cür xəstələrimiz heç bir yaşda nə axsaq qalmasına izin vermirik, nə də bu patologiyayla yaşamasına izin vermirik. Təbii ki, o əməliyyatlar asan əməliyyatlar deyil. Bu əməliyyatlar üçün xəstə də düzgün bilgiləndirilməlidir, ailə də düzgün bilgiləndirilməlidir. Ən sonuncu dönəmdə, mən istəyərdim rəngin üzərində göstərim, ən sonuncu dönəmdə biz bu çanaq oynağının tam yüksək çıxıları olur ki, bizə gec bir müddətdə müraciət edirlər. Məsələn, burada sizə göstərim. Yəni, bu zaman ən tez, ən gec nə vaxt müraciət etmək lazımdır? Məsələn, burada gördüyümüz kimi bu sümüyü tamamən çanağın üst tərəfindədir. Digər maketi gətirərək üstündə tam sizə göstərəcək. Doğru, nə qədər marifli olmaq lazımdır bu dayaq oynaq sistemi problemləri haqqında ki, biz bir problem yaranan kimi dərhal bilək ki, nə etmək lazımdır? Məsələn, burada gördüyümüz kimi bu sümüyü bir tərəfdə normal yerləşdirmişdir. Yəni, bir tərəfdə çanaqda normal yerləşdirmişdir. Digər tərəfdə isə çıxmışdır tam yuxarıya qədər. Bu doğuşdan. Bəli, doğuşdan çıxıqdır. Hətta bu xəstəmizə müraciət edərkən elə bilirdik ki, onda genetik bir xəstəlik var. Halbuki bu genetik bir xəstəlik deyil və elə bilirdik ki, o hər zaman şikəst qalacaq, o heç bir zaman düzələ bilməz. Hansı şikayətləri var idi bu xəstəni müraciət edəndə? Ciddi axsaqlığı olur. Biz Trendelenburg gəzişi dediyimiz xüsusi bir gəziş forması olur ki, xalq dilində ördəkvari gəziş. Belə-belə gəzir. Bəli, çanağın bir tərəfi düşüb qalxaraqdan ördəkvari bir gəziş formasına sahib olurlar bu cür xəstələr. Biz təbii ki, bu cür xəstələrdə nə icra edirik? Süni oynaq qoyuruq, xüsusi displastik protezlər var. O protezlərlə çanağı süni oynaqlaşdırıb, yəni burada ağrı patologiya, ağrı başladığı zaman artıq xəstə gəzə bilmir çünki. Yəni bizim üçün xəstənin axsaq olmağı əməliyyat üçün göstəriş deyil. Təbii ki, xəstə istəyərsə edirik, amma xəstə istəməzsə ağrısı ciddi olduğu zaman xəstələr istəyirlər. Biz o zaman süni oynaq icra edirik. Budun yuxarı hissəsindən, belə deyim. Bir mən tutum, kömək edim sizə. Zəhmət olmasa. Və suni oynaq yerləşdirilməsini biz çalışırıq göstərək. Amma deyəsən, sırada reklamlarımız var. İstəyirsiniz, reklamlardan sonra davam edək. Daha rahat olur. Tamaşaçılarımıza da daha dəqiq, geniş məlumat verək ki, yarım kəsməyim mən sizi bu mövzuda. Keçin alaq reklamlara əziz tamaşaçılarımız. Sonra suni oynağın yerləşdirilməsini siz canlı olaraq bizim efirimizdə görəcəksiniz. Təbii ki, həkim işində.